Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan pilotları Türkiye'nin Qars şəhərində keçirilən qış təlimi 2023-cü təlimlərində hava manevrlərini icra ediblər. Oxu24.com Anadolu'ya istinadən xəbər verir ki, bu barədə Türkiye'nin Milli Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, təlimlər çərçivəsində pilotlar müxtəlif tapşırıqları yerinə yetiriblər. Məşqlər zamanı həmçinin şərti hədəflər məhv edilib. Qeyd edək ki, 17 ölkədən 1758 nəfərin iştirak etdiyi təlimlərdə həmçinin 651 nəqliyyat və 28 müxtəlif növdə 865 silahdan istifadə olunub. Hazırlıqlar -17 dərəcə hava şəraitində keçirilir.